Regionlarda yol infrastrukturunun daha da müasirləşdirilməsi istiqamətində Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən həyata keçirilən mühüm tədbirlər çərçivəsində Yevlax rayonu ərazisində Xaldan, Ərəş, Meyvəli marşrutu üzrə yaşayış məntəqələrini birləşdirən avtomobil yolu yenidən qurulur. Başlanğıcını Yevlax Zaqatala Gürcüstan ilə Dövlət sərhədi avtomobil yolunun 3-cü kilometrliyindən götürən Yevlax rayonunun Xaldan, Ərəş, Meyvəli kəndlər arası avtomobil yolu uzun illər istismar olunduğundan yolda qabarmalar və çökmələr əmələ gəlmiş, çiyinlər sıradan çıxmışdı. 8 kilometr uzunluğa malik olan avtomobil yolu 4-cü texniki dərəcəyə uyğun inşa edilir. Yolun deformasiyaya uğramış hissələri qazılaraq çıxarılıb, əvəzinə yararlı material tökülərək yeni yol yatağının inşası işləri aparılır. Ümumilikdə sözü gedən torpaq işləri 80 min kvadrat metrdən çox ərazini əhatə edir. Layihə çərçivəsində yeni su ötürücü boruların inşası işləri də həyata keçirilir. Belə ki, borular istismara yararsız olduğundan yenisi ilə əvəz olunmasına ehtiyac var idi. Bu məqsədlə müxtəlif diametrli dəmir beton borunun quraşdırılması boru başlıqlarının dəmir betonla inşası aparılır. Yol əsası hazır olan hissələr iri və xırda dənəli asfalt beton qarışığından istifadə edilərək örtüyün alt və üst layı 12 cm qalınlıqda asfaltlanacaq. Bu işlər 50 min kvadrat metrə yaxın ərazini əhatə edəcək. Söz gedən ərazidə yeni və müasir yol infrastrukturu yaradılmaqla avtonəqliyyat vasitələrinin normal hərəkəti təmin olunacaq. 3 yaşayış məntəqəsinin 6000-dən çox əhalisini Yevlax Zaqatala Gürcüstan ilə Dövlət sərhədi avtomobil yolunun 3-cü kilometrliyinə rahat çıxış əldə etməklə gediş-gəliş asanlaşacaq. Yol layihəsinin icrası avtomobillərin hərəkətinin təhlükəsizliyinə zəmin yaratmaqla həm də kənd təsərrüfatının inkişafına təkan verəcək, məhsulun tez bir zamanda istehsalçıdan istehlakçıya çatdırılmasına hər tərəfli şərait yaradacaq. Qeyd edək ki, tikinti işlərinin sonuncu mərhələsində zəruri olan yerlərdə avtobus dayanacaqları, yol nişanı və göstəricilər, siqnal dirəkləri quraşdırılacaq, yolun xətlənmə işləri görüləcək.